إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له. və şahid edən ki Muhammədən, abduhu və rasuluhu sallallahu alayhi və alihi və ashabihi və men tabiəhum bi ihsan ilə yomiddin əmmə ba'd. Uca Allahın izni ilə xavacların şübhələrinə rəddiyələr dəstəyimizə davam edirik və bu məqamda sələflərin fitnələr zamanı tutduqları yol, fitnələr zamanı rəhbərlərə qarşı münasibətləri babında e, faydalara davam edirik. Şeyx 8-ci olaraq qeyd edir ki Sələflər rəhbərlərə qarşı çıxanlar, hətta bu işdə qalib olsalar belə, onların dinlərində əmin olmayıblar. Bu da sələflərin haqqda olan yəqinliklərinə görə idi ki, onlar yəqin olaraq bilirdilər ki, haqqdan sapmaq, haqqdan kənara çıxmaq heç vaxt doğru yol gətirmir. Bir zaman Abdurrahman ibn Ashas Haccaj ibn Yusufa qarşı çıxmışdı və o bir çox insanları fitnəyə salmışdı. Yəni Abdurrahman ibn Əşəs öz dər ibadəti ilə və ətrafında olanların çoxluğu ilə bir çox insanları fitnəyə salmışdı, amma yəqinlik üzərində olan elm əhli isə ona bu işdə tabe olmamışdı. O bir çox insanları fitnəyə salmışdı öz ibadəti ilə həmçinin ətrafında olan insanların çoxluğu və s. amma yəqinlik əhlini, elm əhlini isə öz fitnəsinə qoşa bilməmişdi. Necə ki İbn Əbi Şeybə və Ələdən rivayət edir ki, o deyir ki, mutarrif edir deyildi ki, bu Abdurrahman İbn Əşasdır. Artıq onu qəbul edib, yəni Haccac İbn Yusufə qarşı çıxmağı qəbul edib ona qarşı çıxıb. Mutarrif görün nə deyir? Deyir ki, Allahı and olsun ki, məni iki şey narahat eləyir. İki məsələ məni narahat eləyir. Onlardan birincisi odur ki, əgər deyir onlar qalib gəlsələr, yəni Abdurrahman ibn Ashaş və onun ətrafındakı olan insanlar Haccac ibn Yusufə qarşı qalib gəlsələr, onlar Allah üçün dini gerçəkləşdirməyəcəklər. İkinci isə odur ki, "Və le in dhuhira alayhi la yazaluna adillatan ilə yomil qiyamə". İkinci isədir odur ki, əgər deyir onlar məğlub olsalar, Onlar qiyamət gününə qədər zəlil olaraq qalacaqlar. Baxın, Mutarif Rahi mahullah görkəmli bir alim idi. Ona bu iş təklif edildikdə görün necə münasibət göstərir. Deyir ki, onlar əgər bu işdə qalib gəlsələr, Allahın dinini gerçəkləşdirməyəcəklər. Çünki əgər onlar Allahın dinini riayət edən olsaydılar, Allahın dinini gerçəkləşdirən olsaydılar, heç rəhbərə qarşı çıxmazdılar, isyan qaldırmazdılar. Və artıq onlar bu işdə qələbə qazasalar Yenə də Allahın dinini doğru düzgün bir şəkildə həyata keçirməyəcəklər. Yox, əgər məğlub olsalar, qiyamətə qədər zəlil olaraq qalacaqlar. Şeyx deyir ki, bu Mutarref Rəhimullahdan əzəmətli kəlmələrdir. Çünki o düşünürdü ki, əgər bunlar, həmin bu rəhbərə qarşı çıxanlar, Həccac ibn Yusufə qarşı çıxanlar, əgər ə, bu işi ələ ala bilsələr, qalib gəlsələr, dinini həyata keçirməyəcəklər. Bu da iki səbəbə görədir. Onlardan biri odur ki, Həmen onlar bu rəhbərliyi, bu hakimiyyəti şəri yolunla əldə etməyiblər. Qeyrişəri yollarla əldə ediliblər. Bu da xurucdur. Xuruc edərək, rəhbərə qarşı isyan edərək nə ediblər? Rəhbərliyi ələ alıblar. Ona görə də deyir Allahın şəriətindən kənarda olan hər bir əmələ Allah bərəkət vermir. Allah o işə bərəkət vermir və onu doğru düzgün istiqamətləndirmir. Li'anna Allah yaqul, çünki Allah deyir ki, İnəllahə la yuslihu amaləl mufsidin. Həqiqətən Allah fəsad törədənlərin işlərini düzəltməz, yoluna qoymaz. Bunlar da rəhbərə qarşı isyan edərək, ona xur qarşı xuruc edərək fəsad törətmişdilər, fitnə salmışdılar və Allah Sübhana və Taala da onların işlərinə heç vaxt bərəkət verməyəcəkdir. Və ikinci səbəb də odur ki, həqiqətən təcrübə də bunu isbat edir. O şəxslər ki, onların işi gücü ancaq rəhbərlər haqqında danışmaqdır, Onların özlərinə gəldikdə və başqaları ilə münasibətlərinə gəldikdə onların şəriətdən çox uzaq hərəkətlər etdiklərini sən görərsən. Necə ki günümüzdə İslamı hərəkətlar adı altında hakimlərə qarşı, rəhbərlərə qarşı isyan edənlərin bəziləri müəyyən bir məqamlara çatdıqda bəziləri müəyyən bir nazilliklərə, hətta bəziləri əsas rəhbərliyə keçdikdə belə onların Allahın şəriətini doğru düzgün bir şəkildə həyata keçirmədiyini şahid oluruq. Və bu da onu göstərir ki, onlar bu məqamlardan sadəcə hakimiyyətə gəlmək üçün, rəhbərliyə gəlmək üçün sadəcə bir vasitə kimi istifadə edirlər. Amma hakimiyyətə, rəhbərliyə gəldikdən sonra isə onların başqa işlərlə məşğul olduğunu açıq-aydın görmək olur. Və 9-cu olaraq şeyx qeyd edir ki, Rəhbərə qarşı çıxmağın günahının əzəmətli olduğuna görə, səlәflər rəhbərlərə qarşı xuruc edənin, onlara qarşı çıxanlara nifrət edirdilər. Necə ki, Əhməd ibn Səyid er-Rıbatid deyir, deyir ki, mənə Abdullah ibn Tahir dedi ki, deyir ki, ey Əhməd, həqiqətən siz bunlara bilmədən nifrət edirsiniz. Mən isə deyir, onlara bilərək də nifrət edirəm. Birincisidir odur ki, birinci səbəb odur ki, innahum la yarawun lis-sultani ta'a ah. Birinci səbəbi odur ki, onlar rəhbərə qarşı itayəti görmürlər. Yəni rəhbərə itayət edilməsi məsələsini vacib görmürlər. Baxın, Abdullah ibn Tahir həmin xəvariclərə nifrət etdiyini bildirir və səbəb olaraq da deyir ki, onlar rəhbərə itayəti görmürlər. Və bu qıssanı da Əs-Səbuni Əqidətus-Sələf kitabında rəvayət etmişdir səhih isnadla. Bunlar yəqinlik üzərinə olan saleh tərəflərin münasibətləri idi ki, onlar rəhbərlərə qarşı xruc edənləri sevməzdilər. Amma biz bu gün özlərini əhlüsünnətə nisbət edən bəzi tayfalar görürük ki, onlar gecə gündüz işləri gücləri ancaq rəhbərlərə qarşı danışmaqdır, rəhbərləri söymək, buna dəvət etməkdir və bu cür insanlar onların qatında, yəni özlərini əhlüsünnətə nisbət edib, amma sünnətdən payı olmayanlar insanlar qatında Bunlar cəsarətli, qoçaq, şücaətli insanlardır. Çünki onlar rəhbərlərə qarşı danışırlar, söyürlər və s. Onlara qarşı xuruca çağırırlar, onları təkfir edirlər və s. Amma hal bu ki, nədir? Sələflərimizdən biz bunun tam əksini görmüşük. Onlar rəhbərlərə itaeytdən kənara çıxanları əsla sevməzdilər, hətta onları əhlüsünnətdən də adlandırmazdılar, necə ki buna dair dəlillər də daha sonra gələcəkdir. Daha sonra şeyx 10-cu fayda olaraq gətirir ki, Sələflər rəhbərlərə qarşı çıxmağı icazə görənlərin təriflənməsini sevməzdilər. Hətta onlarda bəzi üstün sifətlər olsalar belə, əgər onlarda rəhbərə qarşı çıxmaq sifəti də varsa, rəhbərə qarşı çıxmağı da icazəli görürlərsə, heç vaxt o cür insanların təriflənməsini sevməzdilər. Necə ki, Abdullah ibn Ahmed Sunnə kitabında Abdullah ibn Mubarakin belə dediyini rivayet edir. Deyir ki, mən dir Avzaya onunla vədalaşanda dedim ki, Mənə deyir nəsihət elə. Əvza edir mənə dedi ki, mən onsuz da sənə nəsihət etmək fikrim var idi. Sən hətta mənə deməsəydin belə mən sənə nəsihət etmək fikrində idim. Sən deyir mənim yanımda bir kişini tə təriflədin. O deyir rəhbərə qarşı çıxmağı icazəli görürdü. Yəni rəhbərə qarşı qınışla çıxmağı icazəli görürdü. Yəni sən mənim yanında belə bir insanı tərifləmisən. Və bu zaman Abdullah ibn Mubarak deyir ki, bəs sən mənə deyir niyə nəsihət eləmədin? Ən yəni, Abdullah ibn Mubarak həmin adamı rəhbərə qarşı çıxmağı icazəli gördünü bilməyib. Əbzəidə deyir ki, mən deyirəm sənə onsuz da bunu nəsihət edəcəydim. Yəni fikrimdə va idi ki, sənə nəsihət edim. Və bu məqamda da artıq e, Abdullah ibn Mubarak ona deyəndə ki, mənə nəsihət elə və o da nə deyir? Deyir ki, sən mənim yanımda deyir, rəhbərə qarşı silahla çıxmağı icazəli görən bir insanı tərifləmirsən. Yəni, artıq bu nəsihət olaraq bunu bildirir. Və baxın burada əslində bir çox ibrətlər var, bir çox gözəl məqamlar var ki, onları əslində biz ə, özümüzə ibrət olaraq götürməliyik. Birincisi odur ki, onlar bir-birinə vədələşdikləri zaman bir-birindən nəsihət istəyirdilər. Necə ki, Abdullah ibn Mubarak al-Awza'i deyir ki, məna nəsihət elə. Nəsihət istəyir, qardaşının nəsihətini istəyir, o da ona nəsihət eləyir. Və nəsihət elədiyi məsələ də nə idi? Deyir ki, sən mənim yanımda de ə rəhbərə qarşı qınçla çıxmağı icazəli görən bir adamı tərifləmisən. Yəni onu bu təhlükəli fikirdən çəkindirir. Abdullah ibn Barrək, o bəsinki onu bilmirdi və Uzay onu çəkindirir. Xəbərdar elədik. Bax, o insan, sənin təriflədiyin həmin o insan rəhbərə qarşı çıxmağa icazəli görür. Və Abdullah ibn Barrək də nə deyir? Bəs sən deyməliyəm, niyə nəsihət eləmədin? Yəni ki, deməli Abdullah ibn Barrəkin bundan xəbəri yox imiş. Artıq Deyir ki, bəs sən məni niyə xəbərdar etmədin? Niyə nəsihət etmədin? Deyir mən onsuz da sənə deyir, nəsihət etcəydim bu məsələdə. Yəni əgər bu məsələlər ciddi bir məsələlər olmasaydı, üstündən keçiləsi məsələlər olsaydı, tərəflər nə üçün bir-birinə bu cür məqamlarda, hətta vədalaşan bir məqamlarda bu cür şeylər nəsihət edirdilər? Bugünkü məsələyə gəldikdə ki, filan kəsdən uzaq olun, onda itaat məsələlərində, rəhbərə qarşı xuruc məsələlərdə problemlər var gətirib onun hər hansı bir üstün sifətlərini sənə qeyd edirlər. Deyil axı bəs onun belə bir işləri də var, belə bir yaxşı aməlləri var və s. Amma bir tərəflərə baxanda görürük ki, onlar həmin o yaxşı aməlləri var deyə onların batil fikirlərinə göz yummuyublar. Onların batil fikirlərinə göz yummuyublar, əksinə onları bəyan ediblər, bir-birinə nəsihət edib, həmin aməllərdən və həmin aməlləri görən insanlardan çəkindiriblər və bu da ən doğru yoldur. Və bizim də üzərimizə düşən budur ki, biz də bu sərhədləri özümüzə örnək götürək, nümunə götürərək Onların yolu ilə gedək. Daha sonra Şeyx 11-ci fayda olaraq qeyd edir ki, sələflər həmin bu məsələdə o qədər şiddətli idik ki, deyir, onlar hətta bu xavarij fikirlərinə düşmüş insanları öz evlərinə daxil olmalarına və ya onlarla müəyyən bir yol yoldaşlığı etməyə belə razılıq vermirdilər. Necə ki, İbnə Bişeybə və Ghayran İbn, İbn Cərririn belə dediyini rivayet edir və isnad da səhihdir. Deyir ki, mən deyir Əbiqləbə ilə Məkkəyə getmək istədim. Əbiqləb Məkkəyə gedirmiş Onla bərabər məhkəyəyə getmək istədim. Deyir dedim ki, ona icazə aldım. Dedim ki, mən də daxil ola bilərəm sizin həmin o qafilənizə, karvanınıza daxil ola bilərəmmi? Deyir dedi ki, illam takun haruriyan. Əgər haruri deyilsənsə, yəni xəvariş deyilsənsə qoşula bilərsən. Yox, əgər xəvarisənsə, bu fikirlər səndə varsa, artıq sən bizdən uzaq ol. Hətta məhkəyəyə səfərə belə, ya ümrəyə gedirdirlər, ya həccə gedirdirlər, Allahu əlam. Yəni həmin o səfərdə belə onlara yoldaşlıq etməsinə icazə vermir. Yəni deyir, əgər xavaric deyilsənsə, həruri deyilsənsə qoşula bilərsən. Yox, əgər, yəni həruri isənsə, xavari isənsə bizə qoşula bilməzsən. Və bu da onu göstərir ki, hətta şə라flər adi, hətta bu cür e, səfərlərdə belə yanlarında o cür insanların olmasını istəməyiblər. Xavaric fikirli insanların onlarla bərabər yol getməsinə belə razı olmayıblar. Və daha sonra şey 12-ci fayda olaraq gətirir ki, sələflər rəhbərlərə qarşı çıxmağı icazəli görən insanlardan rəvayət qəbul etmirdilər, onları tərk edirdilər. Necə ki, Osman ibn Əbi Şeybə deyir ki, Əbu Nuaymə deyə dedim ki, "Ey Əbu Nuaym, sizin bu Kufə əhlindən tərk etdiyiniz insanlar kimlərdi? Onlar rəhbərə qarşı qınışla çıxmağı, onlara qarşı xuruc etməyi icazəli görürlər." Baxın, burada məsələn şahid olan siyəsidir ki, Osman ibn Əbi Şeybə Xəbər tutur ki, Əbu Nəyim Kufə əhlindən bəzilərini tərk eləyib, onlardan uzaqlaşıb. O da sual olaraq verir ki, onları tərk etmə səbəbiniz nədir? Onlar deyir, yəni rəhbərə qarşı silahla çıxmağa icazəli görürdülər. Yəni əgər icazəli görürdülərsə və buna görə tərk etmişsinizsə, bu yəni ki məqbul bir səbəbdir. Baxın, onlar yəni bu cür səbəblərə görə, əgər rəhbərlərə qarşı kimsə çıxmağı icazəli görürdüsə, bunu nə edirdilər? Ə, ə tərk etdirmək üçün yetərli bir səbəb olaraq görürdülər. Yəni hətta insanların tərk edilməsinə səbəb olaraq onların rəhbərlərə qarşı çıxmasını məqbul görürdülər. Və 13-cü əvəlxeyx qeyd edir ki, həmin bu rəhbərlərə qarşı çıxmaq əqidəsinə bulaşan insanları fitnəyə düşmüş kimi qəbul edirdilər. Fitnəyə düşmüş insanlar kimi qəbul edirdilər. Necə ki, Əlfəzəvi -Əl Mərifətut-Tarix kitabında Səhihs-i isnadla Abdullah ibn Avnun belə dediyini rivayet edir. Deyir ki, Muslim ibn Yasar öz zamanında hər kəsdən üstün hesab edilirdi. Hətta deyir bu feili edənə qədər. O feil də nə idi? İbn Əşrəs ilə bərabər Haccac ibn Yusufə qarşı çıxmışdı. Bu əməli görənə qədər, yəni Haccac ibn Yusufə qarşı çıxana qədər o öz zamanında ən üstün alimlərdən hesab edilirdi. Deyir o, deyir Abu Qilabey ilə rastlaşır və deyir ki, Abu Qulaybəyə Allahı and olsun ki, mən bir daha bu gün iş etməyəcəm. And içir ki, yəni peşmançılıq bildirir. And içir ki, daha bir daha belə iş görməyəcəm, Abu Qulaybəyə deyir. Abu Qulaybə isə ona deyir ki, inşallah. Daha sonra deyir Abu Qulaybə deyir ona deyir, bu ayəni oxuyur. İnhiyya illə fitnetuka tudillu biha man tasha və tehdi man tasha. Bu yalnız sənin sınağındır. Sən onu da istədiyini azğırlığa aparır, istədiyini də doğru yola yönəldirsən. Və bu qələbə həmin bu ayəni oxuduqda, bu da Araf surəsinin 155-ci ayədir. Deyir ki, "Fə arsala muslimun aynəyi." Və bu zaman Müslim ibn Yasar gözlərindən yaşlar tökərək ağlamağa başladı. Və baxın, bu Abdullah ibn Avnun ə, səhih İslam-a rivayət etdiyi bir hadisədir. Hansı ki, o da Müslim ibn Yasar haqqındadır və onun fəzilətli bir alim olmasını daha sonra isə fitnəyə düşməsini burada qeyd edir. Daha sonra Şeyx 14-cü fayda olaraq Əbi Əhməd el-Hakimin Quteybə ibn Səid (rəhiməullah)dan rəvayətini qeyd edir. Deyir ki, Quteybə ibn Səid (rəhiməullah) İslam əqidəsini təqdim edir. İslam əqidəsi haqqında danışır. Deyir ki, biz zəhbərlərə qarşı çıxmağı, onlarla savaşmağı icazəli görmürük. Və müsəlmanların içərindən rəhbərlərə qarşı çıxmağı icazəli görən hər bir kəsdən də uzağıq. Bunu kim deyir? Quteybə ibn Said İslam əqidəsini izah edərkən, bildirərkən dedi sözlərdən biri də odur ki, biz rəhbərlərə qarşı çıxmırıq. Kimliyindən aslı olmayaraq da müsəlmanlardan kim rəhbərə qarşı çıxmağı icazəli görürsə onlardan da bəriyik. Daha sonra şeyx 15-ci fayda oruq gətirir ki, sələflər insanlardan hər hansı birinin xuruç fikirlərindən salamat qalmasını Allahın onu qorumasına dəlil olaraq gətirirdilər. Yəni əgər bir kəs rəhbərlərə qarşı xuruç etmə icazələ görmürsə, deməli onu Allah qoruyub. Allah onu qoruyub, salamat edib. Necə ki, Əbu Nuaym Hilyədə rəvayət edir ki, bir gün Maruf el-Kərxi Zuhərinin qəvminin yanından keçir və onlara deyir: ə e, savaşa çıxmışdılar, yəni rəhbərə qarşı xuruc etmişdilər. Və bu zaman deyir, məruf deyir ki, həmin bu məruf Əl-Kərxi, Allahum mahfidhum. Allahım onları qoru. Allahım onları qoru deyir. Faqilə lahu təd'u li hələ təciblənələr, yandakılar, mərufun yandakılar təciblənə deyirsən, yəni, bunlara dua eləyirsən? Hə? Bunlar üçün dua eləyirsən deyir. Yəni onlar rəhbərə qarşı çıxıblar, sən də onlara dua eləyəsən. Faqala vayhək deyir ki, vay olsun sənə. Ən hifz edərlər, rəcə və ləm yəzəbə. Əgər Allah onları qorusa, onlar getməzdirlər, geri dönərlər. Yəni bu qəssənin əvvəlində də qeyd edildiyi kimi, sərəflər rəhbərə qarşı çıxmaqdan salamat qalmağı Allahın o insanı qorumasına dəlil olaraq gətirir. Əgər bir insan rəhbərə qarşı çıxmırsa, rəhbərə qarşı çıxma fikrinə uzaqdarsa, deməli Allah onu qoruyub. Bu cür yanaşırdılar məsələlərə. Burda da dualəndi deyir ki, Allah mə onları qoru. Yəni onlar bu işdə irəli getməsinlər geri dönsünlər. Və bu cür qissələr sələflərin həyatında həddindən artıq çox dəzmis zamanlar və Şeyx Abdulman Əl-Mərcəmandani Hafizəhullah bu qissələrdən sadəcə 30-unu burada qeyd eləyir və mən isə bunların sadəcə yarısını oxudum. Və mən sadəcə bunların yarısını oxudum. Şeyx 30 dənə bu cür ibrətli, təsirli qıssə rəvayət eləyir, amma sələflərin həyatında isə bu həddindən artıq çoxdur. Bəlkə də yüzlərlə, minlərlə bu cür qissələr var ki, onlar rəhbərlərə qarşı çıxmaqdan çəkiniblər, rəhbərlərə qarşı çıxanları çəkindiriblər bu əməllərlə. Həmin o cür fikrə düşmüş insandan uzaq durublar, və s. bu cür nə qədər qissələr var. Və uca Allahdan diləyirəm ki, bizləri eşidib faydanlanardan etsin. Allah subhanə və təala bizləri özünün sevəb və razı qaldığı bütün xeyir əməllərinə müvəffəq etsin və sevmədiyi Qur'anə, sünnətə, sələflərin yoluna Müxalif olan bütün əməllərdən bizləri uzaq etsin, qorusun. Və subhanakəllahumma bihamdik və əşhadu an la ilaha illa ənt və astəğfirukə və töbə ilək.